Avropa Parlamenti beşliyə yaxın bir səs verməklə Rusiyada keçirilmiş o saxta prezident seçkiləri ilə bağlı çox prinsipial qətnamə qəbul elədi. 17 martda İlham Əliyevdən 40 gün sonra Putinin keçirdiyi o saxta seçkiləri qeyri-legitim elan etdi. Bütün dünya birliyinə müraciət etdi ki, Putini prezident kimi tanımayın və Putinlə bütün əlaqələr məhdudlaşmalıdır. Yalnız və yalnız istisna hal kimi humanitar məsələlər və insan haqları ilə bağlı məsələlər istisna olmaqla Putinlə heç bir məsələ müzakirə olunmamalıdır. Həqiqətən də heç zaman tarixdə olmamış bir prinsipial bir mövqe idi Rusiya seçkiləri ilə bağlı. Bilirsiniz, bu qətnamənin ən maraqlı məqamlarından biri ondan ibarətdir ki, qətnamədə Rusiya seçkiləri haqqında oxuyursan, seçkilər rəqabətsiz keçirilib, kütləvi qorxu şəraitində keçirilib, heç bir yarış imkanı olmayıb, real müxalifətin seçkiyə qatılmaq imkanı olmayıb, fundamental azadlıqların heç biri təmin olunmayıb, seçkilər başdan ayağa saxta olub. Oxuyursan bu təsvirləri elə bilirsən Azərbaycandakı seçkilərdən söhbət gedir. Təsəvvür edirsiniz. Eynən Rusiyadakı seçkilər və Azərbaycandakı seçkilər eyni olub mahiyyət etibarilə. Və gələcəm ona əlbəttə ki, amma münasibət biraz fərqlənir. Deməli, bu sadaladıqlarım hamısını sadalamadım əlbəttə ki, o seçki ilə bağlı çox təriflər verilir ki, necə olub bu seçkilər. Deməli, onlar kifayət edir əslində ki, seçkinin nəticəsi qeyri-legitim elan olunsun. Və bu gün əslində Avropa Parlamentinin yaratdığı presedent ondan ibarətdir ki, Avropa Parlamenti bu gün Putinin prezidentliyinin legitimliyini tanımamaq haqqında qətnaməsi ilə həm də bir presedent yaradır ki, əgər seçkilər kütləvi, qorxu, həbs şəraitində keçirilirsə, rəqabətsiz mühitdə keçirilirsə, rəqiblərin siyasi fəaliyyətinə heç bir imkan verilmirsə, fundamental azadlıqlar hamısı məhdudlaşdırılırsa, bu şəraitdə keçirilən seçkilər xalq iradəsini ifadə etmirsə, legitim deyil, tanınmalı deyil. Bunun presidenti yarandı. Deməli, sabahları həmin bu presidenti olduğu kimi elə Azərbaycandakı seçkiləri də tətbiq eləmək olar. Başqa bir ölkələrdə keçirilən belə seçki şoularına da tətbiq eləmək olar. Bu baxımdan bu olduqca önəmlidir. Amma nəyə görə bu günləri, məsələn, Putinlə bağlı belə sərt qərar verildi, amma İlham Əliyevlə bağlı o qədər sərt olmadı. Əvvəlcə yada salım ki, mən əslində Azərbaycanda keçirilən seçkilərlə də bağlı Avropa Parlamentinin mövqeyi sərt olub. Avropa Parlamenti Azərbaycanda keçirilən seçkilərin saxta olduğunu bəyan edib və hətta Avropa Komissiyasının rəhbərliyinə öz xəbərdarlığını edib ki, belə bir rəqabətsiz şəraitdə saxta seçkilərlə seçilmiş dövlət başçısını təbrik eləməklə səhvə yol vermişsiniz. Yəni, Azərbaycandakı saxta seçkilərin üstündən də sükutla keçməyiblər. Amma Rusiya prezidentində olduğu kimi, bunu prezident kimi tanımayın, onun haqqında cümlə quranda qarşısında prezident sözü yazmayın, onunla yalnız humanitar və insan hüquqları ilə bağlı diyaloq apara bilərsiniz, başqa diyaloq apara bilməzsiniz kimi bir şey də deməyib. Niyə görə? Heç ikili standart məsələsi deyil. İlham Əliyev özü də çalışır ki, beynəlxalq aləmin gözündə özünü tam Putinlə bərabərləşdirməsin. Baxın, Azərbaycan hakimiyyəti Rusiyanın bütün istəklərinə baxmayaraq hər halda qərb ona nail oldu ki, deməli, 3-cü Azərbaycan-Ermənistan savaşı olmasın. Bax, mən bunu hər zaman xəbərdar edirdim. Əgər 3-cü Azərbaycan-Ermənistan savaşı olsaydı, həm də Rusiyanın istəyi ilə, buna bənzər münasibət Azərbaycan rəhbərliyinə də olardı. Amma İlham Əliyev başa düşdü bunu ki, burada beynəlxalq təşkilatların mövqeləri çox ciddidir. Və leksikonu, ritorikanı dəyişməyə başladı. İndi son müsahibəsində, çıxışında nə deyir? Deyir ki, biz Ermənistanla sülhə heç zaman yaxın olmadığı qədər yaxınıq. COP29 keçirilənə qədər ola bilsin ki, biz sülh sazişini imzalayacağıq. Yəni, cəmi bir neçə ay bundan qabaq, Zəngəzura biz nəyin bahası ona olursa olsun gedəcəyi ritorikası yoxdur. Ermənistandakı biz silahları öncədən vurarıq ritorikası artıq yoxdur. Biz hələ bilmirik hansı xəritə ilə danışacaq, bəlkə 1918-ci ilin xəritəsi ilə, 20-ci illərin xəritələri ilə danışdıq. Ritorikası yoxdur. Bunların hamısı təzə olub, yadınızda bizim. Deməli, niyə görə bu oldu? Çünki
Azərbaycan hakimiyyətinə çox ciddi mesajlar verildi ki, yeni bir savaş, həm də Rusiyanın istəyi ilə, Rusiyanın sifarişi ilə yeni bir savaşa münasibət çox sərt olacaq. Deməli, Azərbaycan hakimiyyəti də, belə deyə, həmin o beynəlxalq təşkilatların radarına düşməməkdən ötürü ondan yayındı. Bax, birinci səbəb bununla bağlıdır. İkincisi, bəli, İlham Əliyev əsasən siyasətini Putinlə koordinasiya edir, Rusiya ilə koordinasiya edir. Hətta məsələn, adam utanır. Mən görürəm ki, Azərbaycan hökumətinin pulu ilə qurulmuş televiziyalardan biri, Baku TV, hökumət televiziyası, hətta Maria Zaxarovanın mətbuat konferansını canlı verir. Təsəvvür edin, nə qədər özlərini itiriblər ki? Deməli, burada Sputnik Az Azərbaycan hüquq mühafizə orqanları üçün təlimat çap edir ki, kimləri niyə görə tutmaq lazımdır? Kimlər, hansı qurumlar qərbdən qrant alıblar və qrant aldıqlarına görə onlar həbs olunmalıdırlar. Bunun ideolojisini hazırlayır, siyahlar verir demək olar ki. O biri tərəfdən ASTV Putinin mətbuat konferansını 4 saat canlı verir və hətta Rusiya Müdafiə Nazirinin mətbuat xidmətinin rəhbərinin mətbuat konferansında Azərbaycanın hökumətinə yaxın televiziyası canlı olaraq verir. Bu dərəcədə yəni sıx iş birliyi içindədirlər, sıx. Amma buna baxmayaraq, Azərbaycan hakimiyyəti Avropadan, Qərbdən də tam qopmayıb. Siz fikir verirsiniz, deməli, əlbəttə ki, bəzi Qərb qurumları ilə münasibətlərdə gərginlik var. Məsələn, Fransa ilə xüsusilə münasibətlərdə gərginlik var. Almaniya ilə münasibətlər qorunub saxlanılır. ABŞ-la, belə deyək, xüsusi mehribançılıq olmasa da, amma dialoq qorunub saxlanılır. Yəni, İlham Əliyev vaxtaşırı o Brüssel platformasından çıxırdı, amma 5-6 aydan sonra da qayıdırdı. Beləliklə, İlham Əliyev özü də başa düşür ki, ən azı geopolitik məsələlərlə bağlı bütün o körpüləri yandırmaq təhlükəli ola bilər. Yəni, ola bilsin ki, bugün həmin o Putinlə bağlı verilən qərarın Əliyevlə bağlı verilməməsinin bir səbəbi də belə məsələlərlə bağlıdır. Yəni, mən seçki fərqi görmürəm burada. Seçki fərqi görmürəm. Seçkilər eyni standartla keçirilib Azərbaycanda və Rusiyada. Amma münasibətin fərqli olmağı onunla əlaqədardır ki, açıq demək lazımdır bunu, Qərb, Avropa İttifaqı və ABŞ başda olmaqla Azərbaycanı Rusiyadan qoparmaq istəyir. Azərbaycanı ikinci bir Belarusa çevrilməsini istəmir. Yeri gəlmişəm, bu bizim də marağımızdadır. Milli maraqlarımız uyğundur. O cümlədən ölkənin demokratik qüvvələrinin də marağına uyğundur ki, Azərbaycan ikinci Belarus olmasın. Ona görə də açığı onlar da o hansısa aralı qalmış qapıları çırpmağa tələsmirlər. Yəni bir tərəfdən Azərbaycan hakimiyyətinə ciddi təzyiqlər edilir. Biraz əvvəl biz danışdıq bu sanksiyalarla bağlı, bu tənqidi qətnamələrlə bağlı mövqelər ardıcıl olaraq gəlir Azərbaycan hakimiyyətinə doğru. Amma o biri tərəfdən qapılar çırpılmır. Qapılar nəyə görə çırpılmır? Azərbaycanı Rusiyanın tam olaraq avuşuna atmaq istəmirlər, Azərbaycanın tam olaraq ikinci Belarusa çevrilməyini istəmirlər və Azərbaycanı İlham Əliyev istəməsə də bir yolla qərbə doğru aparmaq və Cənubi Qafqazda regional əməkdaşlıq, firavanlıq, demokratikləşmə siyasəti aparmaq istəyirlər. Ona görə də biz bu tərəfini də nəzərə almalıyıq, amma Azərbaycan hakimiyyəti anlamalıdır ki, bugün dünya birliyi Rusiyanın üzərində çoxlu eksperimentlər həm də aparır. Sanksiyaların gücünü öyrənir. Hansı sanksiyaları necə tətbiq eləmək lazımdır ki, təsirli olsun, onu müəyyənləşdirir. Rusiyanın ətrafında dolaşıb ona kömək edən, ona ikinci nəfəs verən dövlətlərin hamısı, deməli, bir gün o beynəlxalq birliyin də hədəfinə çevriləcək. Və nəhayət, Azərbaycan hakimiyyəti əslində ona hələlik şans verildiyini, o qapıların çırpılmadığını anlayıb, o böyük səhvlərdən çəkilməlidir. Azərbaycan cəmiyyəti ilə də bağlarını qoparmamalıdır, dünya ilə də bağlarını qoparmamalıdır. Könülsüz olsa da, yavaş-yavaş olsa da demokratikləşmə istiqamətində getməlidir. Məhbuslar da buraxılmalıdır, seçki islahatı da olmalıdır, sərbəst toplaşma azadlığı da olmalıdır. Bunun alternativi yoxdur. Yox, əgər birdən İlham Əliyev də deməli, həmin o səhvi təkrarlasa və həqiqətən də başqa məsələlərdə də Putinin yolu ilə gedilsə, o zaman əlbəttə ki, Putinə münasibətdə yaradılmış o nümunə, o presedent hər zaman Azərbaycandakı seçkilərlə bağlı da tətbiq edilə bilər.